Hamı salamlar dostlar. Bu günler yenə bomba bir dənə video ilə sizin qarşınızdayam. Və bu günləri yanımızda bir nəfər var. Sizi tanış eləmək istəyirəm. Hasib Kazımbəyli. Salam aleykum millət. Necəsiniz? Nə var, nə yox? Sıraz bildirəm. Danış da, nəsə bir şey danış. Ortalıqdayıq pastayanlı. Mənim zamin ortalıqdan qardaşım. Bədənsin işlərlə məşğuluq. Özüm 5 illik kimya ilə məşğulam. Avaracılıqdır. YouTube özümüz üçün kəsdi. Tu blin. Uşaqlar, bir ildir video çəkmirəm, yəni mən həqiqətən qınamayın, i-buton sol tərəfdə idi. İ-butondan keçin kanalıma baxın, bir ildir video zadı yoxdur. Sən desən eləməyəcəklər də. Hə, sən deyirəm. Hə. Dostlar, kim bizə dəyər verirsə, i-butonda Hasibin kanalı olacaq. Keçin abunə olun ki, yeni videomuz tez-tez gəlsin. İnşallah. Bu gündən belə yanımda tez-tez Hasibi görəsiniz. İnşallah. Mən bu günləri... Və dostlar, bu günləri yenə kreativ bir dənə ideyələ sizin qarşınızdayıq. Bu gün konkret eksperiment eləyəcəyik. Azərbaycan deyil ki, bura. Hə. Həyatımızda laboratoriya açmışıq. Bir dənə sıra aparacaq. Laboratoriya açmışıq. Hə. Konkret özdə laboratoriya burası Vanişdən, Bergdən ibarətdir. Sonra belə tozdağımız var. Bir undur da ya. Bu nədir başım, gəl başlayalım. Deməli, brat, yaxınlaş bir dənə. Bax, burada bir dənə 1 litrlik, 100 milimlik reaksiya qabımız vardı. Eksperiment üçün. Hə. Sonra ondan sonra bir dənə ABC-dir. Sonra nədir? Bunlar keçsin, sadəcə köpükdür. Əsas əlimizdə bir dənə katalizator vardı. Hə. Kalium yoditdir. Ondan sonra bilmirsə dostlar öyrənə bilər ha. Amma heç kimə məsləhət görmürəm belə bir şey eləsin. Hə, eləmir. Yəni deyim biləsiniz. Biz bunu tamamilə təhlükəsiz şəraitdə eləyirik. Yəni arxadan Fərid vardı. Konkret təhlükəsiz. Nə ev göstər. Fərid arxadan nəsə problem oldu. Hə, Fərid yadımızdan çıxdı Fərid. Gəl bura. Acı, onu artırıb yəni ayda. Sağ ol sən sepsa. Mən yaddan çıxartdım sənə. Bu kimdir? Dəlisi bu da ortalıqdan bir nəfərdir də. Qardaşımızdır da. Sən yenə elədin. Yenə video gələn eləcəm. Dostlar, yəni ki bu günə bomba bir dənə video olacaq. Qısa konkret. Bu gün çalışacağıq ki əli vurma da uşaqsan. İndi dobri tərəfə. Bu nədir belə? Açdı tripod açdı. Nədir? Bu nədir belə? Telefon düşəcək, get ora. Telefon düşəcək. Alarıq da problem. Bu undur, un. Nə idi bu? Karbonitrat. Karbonitrat. Yox, kalium yoditdir. Ha, kalium yodit. Bu iynə şey nə olur? Ha, gedər ha. Onsuz da bilin, zibildən təzə çıxmışıq. Sən ol. Sən elə orada qal, yaxşı. Nəsə dostlar, yəni ki məqsədimiz budur ki, konkret yəni maarifləndirici videodur. Ha. Prosta bunu eləməyin, ya eləməsinlər. Yo, bunu eləməyin dostlar. Onsuz eləsəz də tapamayasınız bunların heç birini. Eləyə bilən varsa halaldır. Amma eləməyəsiniz. Amma eləməyin, lazım deyil. Mən bunları tapmaq çətin oldu. Deməli dostlar, bu hidrogen peroksiddir. Hə, hidrogen 50% hidrogen peroksiddir. Üstündə də yazılıbdır yəni ki. Heç kimə də yenə deyirəm, məsləhət görmürəm belə bir şey eləsin. Onsuz da eləyə bilməyəcək. Onsuz da eləyə bilməyəcək. Sonra bu qabuyandır prosta, bu sudur adi. Perexanı. Hələ bu da Perexanı. Hə, Perexodur. 50%-də bu. 50%-də. O aptekdə zətdə 30%-ni tapa bilərsən maksimum. Prosta bunu düzəltdirmiş özümüz yəni ki, xüsusi bizim üçün yəni ki, bizim kanal üçün hazırlayıblar. Bəli, bəli. Sağ olsunlar ya. Boşum ki, başlayaq eksperimentə. Əli Üstad dayə burdan salam. Gözləri dənə əlcələ. Sən tax əlcələri. Girmir. Girdi düşür. İndi balacasın. Nə, yavaş bir şey. Eybi yox. Eybi yox. Salaq yemin edirəm geri zekalı bu çocuk ya. Bak video var. Hidrogen peroksidindən başla qardaşım. Peroksidlə başlayım, mənlə yox. Sür dostlar. Bu da ki açıqdır, yəni qorunmaq üçün. Bu heç bu olmasa da olar. Lazım əsas bizik. Zərfdir amma. 5 ildən çoxdur kimya ilə məşğuluq. Bu heç buna təsir eləmir. Bunu immunitetə. Pasiyan biz radiasiya içində böyümüş uşaqlarıq da yəni. Başla. Sən nə görsən? Sən. Sür dostlar, hidrogen peroksiddir nədir? Xlor da. Xlor var. Soxublar bizə. Səhər səhər dedilər, tapamadım, durdum oradan. Bu da hamısını tökək bura, yoxsa yox. Hamısını tökəcəksən. Qorxma, hə. Buradayam. Nəsə problem olsa divjenilər. Bizim partladı elə. Əlcəkləri götür oradan. Afrikada uşaq vəziyyət zor idi. Dostlar, son videomuz ola bilər, yəni deyin biləsiniz. Evin sığortası var da, ha? Onda heç bir şey olar. Aha, köpüğümüzü ala bilir. Yo, əlbəttə ki, yəni zərafat edirik. Təbii ki, 100%. Yəni bilirik də nənədir. Bunu ala bilir, yoxsa bunu? Sarı yaxşı deyə məncə. Məncə sarı, məncə sarı yaxşı. Amma sonra onu da ala bilir. Biraz ondan da tökərik. Bir də dostlar, baxın. Bir damcı da berk tökək, nə olur. Gözlə görün. Ha,
Belə də taşdı ya. Bir çıxıb taşdı. Yo, bəs elə partiyər elə bözü. Yaxşı dostum, biraz da berq əlavə elədik. Aha, sonra nə əlavə edəcək? Sonra mən içirəm də. İç biraz. Bir də onu deyim, bu eksperiment eləmək üçün sırf berq lazımdır. Ya başqa şey olmaz. Getdi uşaqlar. Demən rəng buraxaq biraz içinə. Nə rəng buraxaq? Dişinlə vəhşi kimi bunu gələk. Parçalayasan. Vəhşi. Oğlum ne yine? Al dişe bak. Ağzına taşındı öyle ya. Ha. Hayi. Hayi. Hele bir çoğu artık abi dişinde. Ay bla. Ayda. Samadın paltardı. Samadın paltardı. Sen de 100 lira yedi ya. Gedeceğim. Mesela bir olan şeydi. Baş tökürüyor da bura. Tök içine geçsin. Tök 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 tök. Geçsin tök de bir nezi tökülür daha. Ebi de eksperiment de, onlar da Türk. Bir tane de. Oy, zor gördün daha. Sonra bomba temada. Bu uşaqlar 1967-ci ildə istehsal olunmuş kompot. Ne mi lan, ne mi? Boş ne diyeyim de? Tek, yaşıldan da tek biraz. Biraz da bundan tek. Bir yaşıldı ki. Oy, da məzən hər saat. Çox tökmək bəlkə, birdən reaksiya alınmaz ya. Yox, heç yox. Həyyyyy. Özüm önüm. İçinə biraz da şampun tök. Tafsiyo eləyək reaksiyonu. Şampun? Hə. Göy tökürəm. Fərqi yox, tökəsin. Şampun dur. Alınmaz ha. Nə bilim, et ha. Dostu, xayiş edəm. Like eləyəndə videonu. Əgər alınsa, gələn səfər 50 min like yıxsa video. Düz deyir, bax eləyərik. 50 min like yıxsa. Partlayış olacaq. Yığar, yığar. 50 min like olsa dostlar, görürsün balaca bir qabda eləyirik. 50 min like olsa bunu necə eləyir Ruslan? Belə çox böyük bir yerdə eləyəcək. Çox böyük bir yer. Həqiqətən çox baxım sən. Məndə də oldu. Məndə də. Heyvio. Deməli dostlar, sizdən bir dənə də xahişim olacaq ki, bilirsiniz ki TikTok canlı yayımlarda, yəni ki qırğın eləmək istəyirik də. Aşağıda linkimiz olacaq. Keçin abunə olun TikToka. Canlı yayımlara dəstəkləyin. Düzdür. Aa, zor getdi. Qəşəng getdi. Başlayalım mı? Başlayalım. Şampun töktün, böcəyimi biraz. Bir çıxı töktün. Böcəyim ne var? Ayıp de, cəmat bakır ha bana. Dün o kadar böcəyim demişim ki sen. Burası silers. Çok tökmeye de sen neyiz qabı yancan. Ay kef elə. Qabı de. Siyo, davay. Başlayırıq sonra. At tök. Dostlar, bakın dostlar. Bir tane cat bana. Çok el eləmə. Hidrojen peroksidin şeyi qaçır, oksijeni də. Ha bir də əlimiz adı nasib bir şey olar ya. Heç sində olmaz. Hə 100% qorxu tökümdə bura. Elə. Qəşə. Nəsə asmır da, rahatlaşın dostlar. Davay, davay. Kalium yodu götür əlvə. Nəzərlər, bu necə tökəcək olsun? Mən maraqlıdır la, tozu. Alovcuba tök keçsin. Dostlar, kalium yoditdi nədir? Yodid. Gidiyor. Deməli, qaçın. Biz bunu tökəndən sonra bir reaksiya başlayacaq inşallah. Suyu niyə gətirmişdi? Su da tökəcəkdi, tökməsəydi olar. Necə tökmə alamam bunu hamısını? Sənə tökəməyəcəm hamısını. Allah hamısını tök, nə qədər gəlsə tök keçsin, tökəsən. Tök keçsin. Özümü qaç, tökən kimi. Tök qaçın. O belə tələsmə də, yəni biraz üstümüzə tökülə bilər zəhmət. Qaçır da. Ay sağ ol. Üstünə videonu get başlatsan. Başlatmışam. Nə edir indi? Sən barmağını tutdur. Olmayacaq belə, belə olmaz. Olacaq, olacaq 100%. Bir tələ barmaq. Tök keçsin. Tök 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 tök. Geçe. Dost, sizdən bir dənə xahişim odur ki, bu video like eləyin, kanalımıza abunə olun. Bir də TikTok səhifəsində mənə dəstək olun. Çünki canlı yayımlarda yarış falan eləmək istəyirəm. İndi baxaq da inşallah yaxşı olar. Öpürəm hamınızı. Ha, bildim maladis. Mala reklamsın. Sən öləlim ya. Gəlir, bilər. Partlayış. Əlim yandı ya. Həqiqət deyirsən, isti oldu ha. Onu da o zaman pasdı. Bu nə dara belə? Buna bax dostlar. Bir dən gətir bura bax da. Çox rəngdən tökdü. Buna bax dayanmadan gör nə olur. Partlamaz ki bu yəqin. Yo yo yo. Şey, belgi iyi gəlir buradan. Belgi iyi gəlir. Ola düz deyir. Partdı belələrə bir daha. Ay yox, yox, nə partdı. Ha, Əlevi gəl vur bura. Gör nə istidi. Sən qoşmadın ona zəmə də. Ha, qoşmuş. Qoşubsan. Onu qoşmasam siyo da. Deməli dostlar. Ayda. Bax dostlar, reaksiyanı gördünüz. Əgər 50 min like gəlsə, 50 min like gəlsə,
Yani çok böyük eləyəcək də bunun həddindən artıq böyük bir şey eləyəcək. Qaynar deyə partlaması yox. Hala yox, bir reaksiya qaldı qardaşım, partlamaz. Baxın. Yandırmayacaq. Qorxma lan, bir dənə saxla. Belə qoy yəni. Bu nə deyirsən ya? Götür əlvə, götür. Hələ də reaksiya gedir dostum, buna baxın. Hələ də gedir, dayanmır bu. Bu çayxalasaq konkret olar. Bir dənə çayxala. Tozdan qalmadı. Tozdan oydu. Bura toz deyə. Tökəm elə tozu. Dayan almır, yox imkan vermir. Girməyəcək axı, hə. Ona bax reaksiya dayanmır dostum. Bax balaca bir şeydən, bax balaca bir şeydən. Görün nə boyda şey çıxdı. Bir dənə gəlin bura, çək bir dənə bura. Bura bax ya. Oğlum üstünə bax ya. Sən amma camadın dostu özümün deyir özümüm. Götürmüşəm aptekdən. Özlə nə demişdin götürəndə? Dedim ki, götürüb qaytaracam aldığım kimi. A yox, bunun görə pulun verək, ay aptek. Yox, bir təzəsini al vermək lazımdır ki. Bunun da özümüzü saxlayaraq. Bu qalsın, bu qalsın bizdə. Dostlar, sizdən xahişim odur ki, bu video 50 min like yığsa, sizə söz verirəm ki, bundan böyük bir dənə yekə baçoq. Hə? Baçoq nə edəcək? Yekə baçoq. Ay, ağlınıza gəlməyəcək. Yalan demişsə bəlkə də bir 10 kilo nə idi bu? 10 kilo demeye, 10 kilo soğuk olar. Bunlar arası 1 kilo. 1 kilo, 2 kilo. Burada neçə gram idi? 100 gram yok idi. Yok idi. Bu 100 gram değil de. 1 kilo. 2 kilo zaten de fikirleşin. Bir 2 litre de, kulağız, 2 litre de Perex alarak. 2 litre Perex. 2 litre. 2 litre 10 litre. 10 litre. Yani dostlar, xayiş edirəm, əziyyət çəkdik. Bu video like eləyin. Kanalımıza abone olun. Çünkü 1 milyon aboneye çatırıq. Az qalıbdı yani ki. Hə bir də ki, butonunda Hasibin kanalı var. Aşağıda da Fərdin kanalında qoyacağım. Bəli dostlar, mənə yad elədi. Heç də dostlar, kanalıma abunə olun. Çox partlayış video idi, Allah. Hə, ağ krasos qazan, hamısı getdi, Allahın olsun. Sağ olasın. Like eləyin, biraz pulunu çıxardaq da bu. Hə? Pul lazım. O səni, mən bunu necə eləyəcəm, mən nə deyim onlara? A, bunun belə aparıb qaytarmaq olmaz ya. Hə. Bunun necə, a, saçında zadında da krasos. Bir damcı qalmış. Bir yanı belə elə saçın. Yox, hələ. Kim hələ krasqadır? Məndə də. Hayda. Eybi o. Fəda olsun sizə də yani. Hə. Amma çox ləzzətli alın, əzizim. Nəmə, inşallah abunə artar. Hələ də çıxır, amma. Əsas abunə sənə. Əsas abunə. Abunə olmaq lazımdır, uşaqlar. Nə qədər abunə olsanız, yəni o qədər kreativ videolar gözləyirdə sizə. İndən belə partlayış temalar var. Uzun videolar olacaq dostlar, uzun videolar. Nəsə dostlar, bugünlük bu qədər. Öpürəm sizi. Like-larınızı gözləyirəm. TikTok səhifəmə abunə olun. İ butonunda Hasimin kanalına abunə olun. Öpürəm, amma çox sağ olun. Öpürük. Sağ olun.